Kuxunan pəncərəsini də sildim, tərtəmiz oldu. Setkasını da yudum, setkanı da saldım bu fortuska olan yerinə. Tərtəmiz oldu, mis gibi oldu. İndi keçəcəm o biri pəncərələrimə. Dünənləri 4 pəncərə silmişdim, bugün də 3 pəncərə siləcəm. İndi keçəcəm digər pəncərələrimə, belə tərtəmiz oldular. Mis gibi. Xanımlar, baxın bu şəkildə jaluzi sərdim yerə. O xəttlər qatdalanmışdım onu, ona görə o xətt yaranıb. İndi bunu yaxşıca isladacağam. Daha sonra paraşok, vaniş üzərinə əlavə edib yaxşıca şotqalayacağam. Xanımlar, mən pəncərələrimi sildim, qutardım, evləri də pir sustadım, hər bir yerin tozunu da aldım. İndi evləri yaxşıca silirəm, tərtəmiz oldu hər bir yer, mis gibi qoxur, təmizliyi başqa şeydir, çox gözəl, hər yer tərtəmiz oldu. İndi gedə bir kofi içim, ya da çay içərəm, indi baxarıq, çox yoruldum ancaq. Xanımlar, çay süzdüm, kofi istəmədim içəm. Çay süzdüm özümə, elə yorulmuşam ki, üzərinə qızıl gül əlavə edirəm. Qoxusu keçsin çaya. Belə mən gedim çayımı içim. Thank you.
Gedirsən. Bu maşın gəlsin gedirik.